Vladimir Putin, Rusiya-Ukrayna böhranında gərginliyin artdığı vaxt işğal edilmiş Donbas bölgəsindəki qondarma qurumlara Donetsk və Lugansk respublikalarının müstəqilliyini tanıdığını açıqlayıb. O, Rusiya sülhməramlarının bölgəyə daxil olacağını da deyib. Financial Times və Reuters'in iddiasına görə artıq Putin Rusiya ordusuna Ukraynaya girmək əmrini verib. ABŞ günlərlə Rusiyanın Ukraynanı işğal edəcəyi ilə bağlı xəbərdarlıq etsə də, Rusiya bu iddiaları dəfələrlə təzyiq edib. Time nəşri Donetsk və Luganskın niyə Putin və Rusiya üçün bu qədər önəmli olmasına diqqət çəkib. Donbas vaxtilə Ukraynanın sənaye mərkəzi ölkənin cənub-şərqindəki Rusilli əyalətlərin bir hissəsidir. Ukraynada Kreml yönlü prezidentin devrilməsindən sonra Rusiyanın dəstəklədiyi separatçılar iki ölkə ilə həmsərhəd ərazilərə nəzarət ələ keçirdi. Bu Rusiyanın 2014-cü ildə Krımı ilhaq etdiyi vaxta təsadüf etmişdi. Ukraynanın rəsmi məlumatına görə savaşda 14 minə yaxın insan həlak olub. 1 milyon 400 mindən çox insan isə Ukrayna daxilində didərgin düşüb. Separatçılar Donbasın təxminən 1/3-nə nəzarət edir və bu bölgələri Donetsk Xalq Respublikası və Lugansk Xalq Respublikası adlandırırlar. Rusiya həmin gündən separatçılara maliyyə və hərbi dəstək verir. Bölgədə yüzlərlə insana Rusiya pasportu paylanılır. Rusiya bura qədər Donetsk və Luganskın Ukrayna daxilində muxtariyyat əldə etmələrini istədiyini bildirirdi. Bu iqtisadi inkişafı gücləndirmək və korrupsiyanı cilovlamaq üçün mübarizə aparan Ukrayna prezidenti Vladimir Zelenski üçün siyasi intihar olardı. Beynəlxalq müşahidəçilərin fikrincə, regionda atəşkəs rejimi həmişə sarsıntılı olub və hər il minlərlə pozuntu qeydə alınıb. Minlərlə Rus hərbiçi Ukrayna sərhədləri boyunca yerləşdirilib. Belə durumda iri miqyaslı müharibənin başlaması bir qığılcım məsələsidir. Rusiya isə separatçı bölgələrin sakinlərinə vətəndaşlıq təklif edir. Yəni onların həyatlarına təhlükə bundan sonraki addımlarına bəraət qazandıra bilər. Amerika Birləşmiş Ştatlarının işğalla bağlı xəbərdarlığı təsdiqlənərsə, bu Putinin Krımı ələ keçirməsinə və Ukraynanın şərqindəki əvvəlki gərginliyə kölgə salan 2-ci Dünya müharibəsindən sonra Avropada ən böyük savaşa səbəb ola bilər. Rusiya Ukraynanı işğal edərsə, ABŞ, Avropa Birliyi və Böyük Britaniya sanksiyalar paketi tətbiq edəcək. Potensial sanksiyalara Rusiyalı milyarderləri hədəf almaq, banklara məhdudiyyətlər tətbiq etmək, kreditorların dollardan istifadə imkanlarını zəiflətmək və ya Rusiya ilə Almaniya arasında Şimal Axını 2 qaz kəmərini bloklamaq daxildir. Qərb Ukraynaya çoxlu sərmayə qoyub. Beynəlxalq Valyuta Fondu ölkəyə dəstək verir. Dünya Bankı və Avropa İttifaqından Ukraynaya milyardlarla dollar göndərilir.